Zərif, amma zəif olmayan qəhrəmanımızdan danışacağıq. İşinin ağırlığı sənətinə sevgi ilə yanaşdığına görə ona asan gəlir. Söhbət xanım təkər ustasından gedir. Bəli, xanım təkər ustası düz eşitdiniz. Müştərilərimizin 90% bizi təəccüblə qarşılayır. Xanım və təkər işi. Təkərçi Ülviyə xanım atasını uşaq yaşlarında itirib. Özü ilə bərabər 9 bacı qardaşdılar. Deyir, ailənin ehtiyaclarını qarşılamaq üçün yeniyetmə yaşlarından işləməyə məcbur olub. 16 yaşından başlayaraq ustaların yanında bu işin sirlərini öyrənməyə başlayıb. İndi 39 yaşı olan qadının öz biznesi var. Azərbaycanda ilk və tək xanım olaraq təkər ustası mənəm və bundan özümə qürur duyuram. Klubda bir çəkiliş oldu, tədbir vaxtı və orada mən Azərbaycanda ilk və tək olan Karobka ustası Nüşabə xanımı gördüm. Və ondan sonra daha da özümə inandım, inanla bu işin üzərində addım atmağa başladım. Dəfələrlə bizə tərəddüd oldu ki, bəli, ola bilər ki, alınmasın. Düşündük, hətta elə vaxt oldu ki, firmalardan biz mal götürə bilmirdik. Realizasiyayla bizlə işləmək istəməyənlər də çox oldu. Siz xanımsınız, öhdəsinə gələ bilmərsiniz. Yəni belə desək, batıra bilərsiniz biznesinizi, hətta sizinlə bərabər biz də bata bilərik. Bacarmayacaqsan deyənlərə hal-hazırda mən özümü sübut elədim ki, mən bacarıram. Motivasiyonumu daha da yüksək saxlayıram özümdə. Ki, bəli, mən buyam. Mən bu sənətimi, bu işimi sevirəm. Bura ruhumu, canımı, sevgimi, hər şeyimi qoyuram. Artıq yetərincə bizim müştəri bazamız var. Bizim xanım olduğumuza görə deyil, bizim gördüyümüz işə görə buradadırlar. Xanım usta deyir, bu sənətin bəzi sirləri var ki, bir çox kişi həmkarlarım bilmir. Elementar bir şey deyim. Bugünkü gündə təkər belə standartlıq bu vəziyyətdə saxlayırıqsa, biz hər bir aydan bir bu təkərin yerini, istiqamətini bu şəkildə dəyişməliyik. Çünki artıq burada təkərin tərkibində olan bütün maddə çöküntü hissəsi verir bura. Və bu hissə başlayır qurumağa. Quruduğu halda isə biz bunu hər bir aydan bir belə fırlatdıqca, həmin o qatqı maddəsini təkərin tərkibindən yenidən onun dövriyyəsinə buraxırıq. Ülviyyə bu işi öyrənmək istəyən digər xanımlardan da köməyimi əsirgəmərəm deyir. Gülnar Ələmdar qızı, Röyal Muğanoğlu, ARB Xəbər.